Salam Arif bəy. Salam Fucal bəy, necəsiz? Yaxşıyam, siz necəsiz? Allah şükür, xoş gəlmisiniz. Çox sağ olun. Maşallah, ərazi hündürdür və yol olduqca genişdir. Burada nə giriş-çıxış problemi var, nə də sıxlıq. Şükür bu günə. Fucal bəy, gördüyünüz kimi mənim həyətim 12 sotdan ibarətdir. Prosta 12 sotu mən 2 hissəyə bölmüşəm. Bir 6 sotu sırf bağ hissəsidir, ağaclardır, hamısı meyvə gətirən ağaclardır, bar verən ağaclardır. O birisi digər 6 sot isə basen zonası, yarı mətbəxi zonası, manqal zonası, bir də ev tərəfidir. Ev ümumilikdə 5 yataq otağından, 3 sanitar qovşağından, bir qonaq otağından ibarətdir. Sahəsi 250 kvadrat metrdir. Gördüyünüz kimi solda bizim besetka deyək, besetka adlandıraq, bir 25 nəfərlik bir qonaq otağımızdır. Besetkada içində bütün ləvazimatları ilə. İçərisi taxısı ilə apşıqda olunub. Əlavə olaraq özünün balaca kuxnası var, xaladenik var, hər şeylə təchiz olunub. Ön tərəfi şüşədən ibarətdir, açılan şüşələrdir hamısı. İstənilən halda havalandırmaq da olur. Burada istənilən halda həm qonaqlarınızı qəbul edə bilərsiniz, həm çay dəstgahını qəbul edə bilərsiniz, həm qəlyanınızı çəkə bilərsiniz. İstənilən formada xidmətə hazırdır. Sağ tərəfdə 8 metrənin 4-ə basendir, tam filtrlərdən təchiz olunmuş. Əlavə olaraq həyətdə çöl sanitar qovşağı var. Əlavə olaraq orada bizim həm generatorumuz, transformatorumuz var, həm yüksək gərginliyi tənzimləyici bir qurğu yerləşdirmişik orada ki, istənilən halda amperaj və voltaj qalxıb düşdüyü anda evin heç bir naqillərinə maneə törətməsin. Hasar zonamız altının 40-ın 40-a betondan, armaturdan təchiz olunub. Əlavə olaraq hər iki kolondan bir beton kolonları var. Tam keyfiyyətlə inşa edilmişdir. İç divarlar dekorativ daşlardan işlənilib. Gördüyünüz kimi rəng çalarları bir-birinə uyğundur. Hər birinin ramkanın arasında özünə uyğun bir forma verilib.